Hamıya salam, mən Gülyəm Mehra, sevimli tat kanalıma hoş gəlmisiniz. Bu gördüyünüz mənzərə mənim bağım bostanımdır, yəni öz əlimin zəhmətidir. İş yerində özüm üçün belə balaca bir bostan açmışam. Əvvəlki videolarımda göstərmişdim, çox balaca idilər, yəni yemyeşil idilər, qızarmamışdılar. İndi isə görürsünüzsə yetərincə dəyiblər və qızarıblar. Hə, bu arada çöldə yağış yağır, yağışın səsidir su damcılarının. Belə yəni, istədim ki öz bağımı, bostanımı sizinlə paylaşım. Bu pomidorlar özü belə balaca olurlar, yəni sortu belədir. Bəlkə tanıyarsınız, çili pomidor deyirlər bunlara. Bunlar belə balaca olur, yəni böyümürlər. Amma çox dadlı olurlar, alça kimi turş olurlar. Düzdür, iki sort pomidoru əkmişəm. Aşağılarda isə başqa bir sortdur. Biraz onlara baxanda yekə pomidordur, ətli pomidorlardır, Azərbaycan pomidoru kimi. Belə yəni qızlar, başqa nə deyim? Bu isə mənim şirin yaşıl biberlerimdir. Çox balaca idilər, indi isə artıq böyüyüblər gördüyünüz kimi. Düzdür, çox gec böyüyən tərəvəz olsa da, amma əkməyimə dəydi. Çünki gözlədiyimdən də çox bar gətiribdi. Amma bilmirəm, bunlar birazdan qızararlar mı, yoxsa yox, yoxsa belə yaşıl mı olurlar? Çünki kimsə deyir ki, bunlar hələ qızaracaqlar. Amma çox da əmin deyiləm, bu haqda məlumatım yoxdur. Amma yenə də gözləyirəm, dərmirəm, yəni istifadə etmirəm. Bəlkə qızararlar, bəlkə yox. Görək də, gözləyirəm hələ ki. Hərdən xiyar yığarkən belə pomidorların yanından keçirəm. Elə gözəl görsənlər ki, belə üzüm salxımı kimi. İnan ki, özümü saxlaya bilmirəm də. Deyirəm ki, dəyməyəcəm, əl vurmayacam, qoy axıra kimi qızarsınlar. Amma yenə də bacarmıram, götürəm belə dənəliyib, yeyirəm. Artıq mən işdən çıxdım, iş yoldaşlarımla iş avtobusunu gözləyirəm. Tanış eləyim, Qaraçay millətidir. Danışıqları biraz bizə oxşayır. Hə, bu arada qızlar, lakma çox da fikir verməyin. İşə gedəndə inanın ki, lak çəkmişdim əlimə. İşdən sonra isə gördüyünüz kimi biraz silinibdi, yəqin ki, nəzərə alarsınız. İndi soruşacaqsınız ki, bəs bu yığdığım nədir? Bu yığdığım gördüyünüz kimi yol kağacıdır. Mən bu yol kağacı ilə ev şəraitində olan dərman hazırlayacağım. Demək olar ki, boğazda olan angenamı deyim, göğüskürək və yaxud da nəfəs ala bilmirsən, öskürə-öskürə durursan. Yəni, bunların hamısının qarşısını alır. Çox, yəni, sınanmış bir reseptdir. Mən artıq evə gəlib çatdım işdən. Aa, nə gözəl bir şeydir. Deyəsəm, belə bir pişik itibdi bu gözəllikdə. Həqiqətən də çox ev pişiydi, burada da yazıblar. Nömrə də qoyublar, kim tapsa onu sevindirəcəklər, yəni. Nə bilməsə, belə padarqa iləməsə. Çox təəssüf. Mən görsəydim, tapsaydım, verərdim. Amma düzdür, bizim tərəflərdə itibdi, amma nəsə görməmişim. İş gözümə dəyməyibdi. Həqiqətən də çox gözəl bir şeydir. Ruslar bir şeyi çox sevirlər. Ailələrindən biri onları sayırlar. Bu nədir? Angelina yenə sürprizləri. Canım mənim, həqiqətən də işdən sonra yorğun idim, sevinməyə ehtiyacım var idi. Bu da mənim qızımın mənə bəxş elədiyi sevinç. Yazıb ki, mamaya lüblü tibya ürəklərdən. Qapını açan kimi çox gördüm, çox sevindim. Çox güzəl təsirat bağışladı. Haradadır görək mənim qızım? Gəsən bir təşəkkür edim, gəsən öpüm. Çox sağ ol, canım mənim, mən də səni çox sevirəm. Salam deyə bacılar. Salam. Mən də səni sevirəm, canım mənim. Nə yaxşı ki varsan, mənim qızımsan. Hə, mənim əzizlərim, bugünkü vlogumu artıq sonuna çatdıq. İzlədiyiniz üçün təşəkkür. Əgər videolarımı bəyənirsinizsə, baxırsınızsa, kanalıma abunə olmağı mütləq unutmayın. Videolarımı da like etməyi yaddan çıxartmayın. Aşağıda da öz fikirlərinizi yazın. Sizin fikirləriniz mənim üçün önəmlidir. Sağ olun, sağlıqla qalın, özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənə dək.